Salam, mən biologiya müəllimi Məmmədova Könül. Bugün sizə sitoplazmanın iki membranlı orqanoidləri haqqında məlumat verəcəm. Sitoplazmanın iki membranlı orqanoidlərinə mitoxondri və plastidlər aiddir. Şəkildə gördüyünüz mitoxondridir. Mitoxondri sözünün mənası Yunan dilindən tərcümədə mitos, til, sap, xondrion isə dənəvər deməkdir. Mitoxondri özü iki membranlı orqanoid olub, xarici membrana, bax bu gördüyünüz xarici membrana hamar, daxili membranı isə qırışlıdır. Qırışlar içəriyə doğru çökmələr verərək pristlər əmələ gətirir. Pristo sözünün tərcüməsi isə Yunan dilində pipik, çıxıntı deməkdir. Və bu pristlərin arası yarım maye mühit əmələ gətirir. Bu yarım maye mühit isə matriks adlanır. Biz yarım maye mühitdə, yəni mitoxondrinin matriksində ribosomlara, DNT-yə, RNT-yə və fermentlərə rast gələ bilərik. Siz fikir versəz görəcəksiniz ki, onların DNT-si halqa şəklindədir və bu cür quruluş onları bakteriyalara oxşadır. Endosimbioz nəzəriyyəyə görə mitoxondrinin məhz bakteriyalardan əmələ gəldiyinin sübutu kimi də göstərilir. Bəs mitoxondrinin əsas funksiyası nədir? Mitoxondri hüceyrəni ATP-lə təmin eləyir. ATP isə enerji güc mənbəyidir, enerji stansiyasıdır və həmin hüceyrənin universal enerji valyutası hesab olunur. Beləliklə biz deyə bilərik ki, mitoxondri hüceyrələrin tənəffüs orqanoididir. Yəni hüceyrə tənəffüsünü təmin edir. Bəs biz mitoxondriyə harda daha çox rast gələ bilərik? Təbii ki, əgər o enerji ilə təmin edirsə bir hüceyrəni, deməli harda enerjiyə daha çox tələbat varsa, orada da mitoxondrilərə rast gələcəyik, daha çox rast gələcəyik daha doğrusu. Eyni zamanda mitoxondridə olan kristallərin sayı da enerji sərfiyyatından asılı olaraq müxtəlif ola bilər. Məsələn, cücülərin uçmağa xidmət edən əzələlərində minlərlə mitoxondriyə rast gəlmək olur və hansı orqanın ki mitoxondriyə, daha doğrusu enerjiyə daha çox ehtiyacı var, orada mitoxondrinin sayı ilə yanaşı mitoxondrinin kristallərinin də sayı çox olacaqdır. Təkcə mitoxondrilərin sayı təkcə həmin orqanın enerjiyə olan tələbatından asılı deyil. Eyni zamanda fərdi inkişaf prosesində, yəni antogenez zamanı da onların sayı dəyişə bilər. Məsələn, cavan embrional hüceyrələrdə onlar daha çox sayılı olur və zamanla yaşlandıqca mitoxondrilərin sayı azala bilər. İki membranlı orqanoidlərdən daha biri plastidlərdir. Plastidlərin də 3 növü vardır. Əgər sizdən soruşsalar ki, 3 növü olan sitoplazma orqanoidi hansıdır? Siz cavab verə bilərsiniz ki, bu plastidlərdir. Plastidlərin növləri xloroplastidlər, xromoplastidlər və lipoplastidlərdir. Əgər biz onların quruluşuna nəzər salsaq, düzdür, bu şəkildəki xloroplastiddir. Akinplastidlərin hamısının quruluşu belədir əslində. İki membranlıdır. Xarici membrana eyni mitoxondriyada olduğu kimi hamar, daxili membranı isə qırışlıdır və bu qırışlar qranlar adlanır. Qranlar isə üst-üstə yığılmış, bax bu cür tilakoidlərdən təşkil olunmuşdur. Onun da boşluğunu yenə də eyni mitoxondriyada olduğu kimi yarım maye mühit təşkil edir və bu stroma adlanır. Stroma sözünün tərcüməsi döşənək, xalça deməkdir. Biz stromada eyni ilə mitoxondridə olduğu kimi halqa şəkilli DNT-yə, RNT-yə, ribosomlara, ATP-yə və müxtəlif fermentlərə rast gələ bilərik. Və xloroplastların, qranlarının, tilakoidlərinin membranlarının üzərində xlorofil dənəcikləri yerləşir. Bu yaşıl rəngli pigmentdir. İşığı udmaq qabiliyyətinə malikdir və fotosintez prosesinin həyata keçirilməsində rol oynayır. Və biz dedik ki, plastidlərin 3 növü var. Onlardan biri də xromoplastlardır. Xromoplastlar
xloroplastlardan fərqli olaraq yaşıl yox, digər rənglərdə, məsələn, qırmızı, sarı, narıncı rənglərdə ola bilir və bitkinin rəngli hissələrində, məsələn, çiçəklərində, meyvələrində rast gəlmək mümkündür. Həmçinin elə yarpaq hüceyrələrində də, çünki biz bilirik ki, yaşıl olmayan yarpaqlar da var. Orada da biz xromoplastlara rast gələ bilərik. Funksiyası heyvanları cəlb etmək, çiçəklərin tozlanmasını təmin etmək, toxumların yayılmasına şərait yaratmaqdan ibarətdir. Plastiklərin biz burada sxemdə bir-birinə çevrilmə mexanizmini görə bilərik. Görürük ki, leukoplastlar xloroplastlara, eyni zamanda xromoplastlara çevrilə bilər. Məsələn, nə zaman müşahidə eləyə bilərik? Nümunə göstərsək, yer kökü yetişən zaman leukoplastlar, onu da deyim ki, leukoplastlar haqqında danışarkən leukos sözünün mənası ağ deməkdir və rəngsiz plastidlər olub, bitkinin daha çox işıq görməyən hissələrində, rəngsiz hissələrində olurlar və onun da əsas funksiyası ehtiyat qida maddələri toplamaqdan ibarətdir. Yəni üzüm maddələrin əmələ gəlməsi, əgər xloroplastda gedirsə, toplanması leukoplastlarda gedir. Məsələn, kartof yumrularında biz leukoplastlara rast gələ bilərik. Əgər biz kartof yumrusunu uzun müddət işıq altında saxlasaq, onun yaşıllaşdığını müşahidə edəcəyik. Deməli, burada leukoplastlar nəyə çevrildi? Yaşıl rəngli xloroplastlara çevrildi. Və yaxud da yer kökü yetişərkən narıncı rəng alır və əvvəlcə ağımtıl rəngdə olur, sonra narıncı rəng alır. Burada da biz leukoplastların xromoplastlara çevrilməsini müşahidə etmiş oluruz. Bəs xloroplastların xromoplastlara çevrilməsini nə zaman müşahidə edə bilərik? Xəzan hadisəsi zamanı biz yaşıl rəngli yarpaqların saraldığını və yaxud narıncı rəngi aldığını və yaxud qızardığını müşahidə eləmişik. Bu da xloroplastların xromoplastlara çevrilməsinə bir nümunədir. Beləliklə, həm mitoxondriyada, həm də xloroplastlarda biz bir sıra oxşarlıqlar gördük. Onlar, məsəl üçün, matriksində nüvə DNT-sindən fərqli olaraq xətti yox, həlqəvi quruluşa malik olan iki zəncirli DNT-ni görürük və ribosomların olduğunu görürük. Bu da bu orqanoidlərin bakteriyalara oxşarlığını göstərir və eukaryot hüceyrənin simbiotik mənşə nəzəriyyəsinə görə müasir mitoxondri və xloroplastların əcdadları bir vaxtlar müstəqil prokaryot orqanizmlər olmuşdur fikrinin sübutu kimi səsləndirilir.